Amerikalı elm tarixçisi George Sarton onu dövrünün ən böyük riyazatçısı və bütün şərtləri nəzərə alaraq bütün zamanların ən böyük alimi kimi qiymətləndirir. Onun elmi fəaliyyətləri birbaşa və dolayısıyla özündən sonraki elm sahələrinin, ələxsus da dəqiq elmlərin inkişafına ciddi təsir göstərir. Avropa onun kəşfi ilə tanış olduqdan sonra riyaziyyat, fizika, astronomiya, coğrafiya və onlarla elm sahəsində hesablamanın asanlaşdırılması ilə uğurlar əldə edir. Alqoritma, cəbir kimi elm metodlarla yanaşı, 0 və x məhsulunun cəbrə daxil olması da məhz onun adı ilə bağlıdır. O, riyaziyyatı olduğu səviyyədən tamamilə başqa bir səviyyəyə qaldıran, bütün elmlərin açarı sayılan riyaziyyatda yeni cığırlar açan və buna görə də tərəddüdsüz həm qərb, həm də şərq alimləri tərəfindən cəbrin atası adlandırılan Əl-Xarəzmidir. Cəbrin atası Əl-Xarəzmi 2 nöqtədə. Muhammed İbn Musa Əl-Xarəzminin elmə qatdığı töhfələr haqqında ətraflı məlumatlar olsa da, təəssüf ki, bioqrafiyası ilə bağlı məlumatlar olduqca azdır. Ancaq xronoloji xətalar olmasına baxmayaraq, müəyyən bilgilər mövcuddur. Əl-Xarəzmi təxminən 780-ci ildə Xorasan vilayətinin Xarəzm şəhərində dünyaya gəlir. İlk təhsilini Xarəzm və ətraf bölgələrdəki mədrəsələrdə alır. Dini elmlərə yanaşı hesablama, məntiq, fəlsəfə, astronomiya, coğrafiya kimi elm sahələrində təhsil alır və elmini inkişaf etdirir. 810-cu ildə Xarəzmi dövrün sahib seçilən alimlərdən dərs almaq məqsədi ilə Bağdada gedir. Xarəzmi Bağdadda elmi tədqiqatlarını aparmaq üçün hər cür imkan tapır. Qısa müddət sonra burada nüfuzlu alim kimi tanınmağa başlayır. Xəlifə Məmun alimi Hikmətlər evi, Beytil Hikməyə dəvət edir. 813-cü ildə onu saray kitabxanasına rəhbər təyin edir. Xarəzmi elmi fəaliyyətlərinin zirvəsini məhz burada yaşayır. Əl-Məmunun istəyi ilə alimlərlə birgə müxtəlif sahələrdə həm tərcümələr edir, həm də əsərlər yazır. Bağdadda Şəmsiyə, Şamda Qasiyyün rəsədxanasında müşahidələr aparır. Dünya xəritəsi, təqvim cədvəlləri hazırlayır. Geodeziya ölçüləri aparır. Xarəzmin biliyi onu 829-cu ildə Beytül Əl-Hikmənin idarəsinə çevirir. İşi rəqəmlərdən keçən Xarəzmi Hind riyaziyyatını yerində tətbiq etmək məqsədi ilə Hindistana səfər edir. Hindistanda hökmdarın icazəsi ilə saray kitabxanasında tədqiqatlar aparır. Hindistandan isə yazdığı əsərlərlə və riyaziyyatda cığır açacaq metod ilə qayıdır. 833-cü ildə Məmun vəfat edir. Alim ondan sonra gələn xəlifələr Əl-Möhtəsin və Fasiq tərəfindən də yüksək qiymətləndirir. O, həmçinin Xəzər xaqanlığı, Bizans imperiyası kimi dövlətlərə səfər edərək müxtəlif sahələrdə axtarışlar edir. Ömrünü elmə həsr edən alim 850-ci ildə Bağdadda sonuncu dəfə bu dünya gözlərini yumaraq vəfat edir. Xarəzmi haqqında məlumatların eksikliyi səbəbindən alimlə bağlı mübahisəli məsələlər hallandırılır. Hansı ki, həmin məsələlər milli mənəvi baxımından müəyyən problemlər yaradır və həssas qruplar arasında mübahisə obyektinə çevrilir. Misal olaraq, Xarəzminin türk və ya fars olmağı uzun müddətdir davam edən mübahisə mövzusudur. Türk olma ehtimalı faiz nisbətlə daha çox olsa da tam dəqiqliklə problem həllini tapa bilmir. Tapa bilməsi də olduqca çətindir. Çünki bir sıra alimlər kitablarında onun türk, bir sıra alimlər isə kitablarında onun fars olduğunu qeyd edirlər. Bundan başqa alimin zərdüştlük dininə mənsub olması iddiası da səsləndirilib. Amma bu tamamilə xətalı yanaşmadır. Xətanın səbəbi isə alimlərin diqqətsizliyi, akademik ciddiyyətsizliyindən qaynaqlanır. Bundan yola çıxaraq onun müsəlman olmadığı deyilir. Qəbul edilən və bizə gəlib çatan məlumatlara görə isə o İslam dininə və Hənəfi məzhəbinə mənsubdur. Xarəzmi, Cəbir və müqabilənin hesablanması haqqında müxtəsər kitab, Hind hesabı haqqında kitab, dünyanın təsviri, yerin mənzərəsi haqqında kitab, günəş saatları haqqında, Yahudi erası və onların bayramlarının müəyyən edilməsi haqqında risalə, astroloji, müşahidələrin kömək ilə hərəkət kitabı, tarix kitabları, zizlər kimi yüzlərə kitab, risalələr yazsa da, hesablama metodları, cədvəllər, xəritələr hazırlasa da, günümüzə əsərlərindən çox az qismi gəlib çatır. 12-ci əsrdən etibarən əsərləri latın dilinə tərcümə edilərək universitetlərdə dərslik kimi istifadə olunub və elmi nailiyyətləri qərb ilmində yeni üfüq açır. Əsərlərin nüsxələri hazırda Oxford, Cambridge, Strasbourg universitetlərinin İtaliya, İspaniya, Fransa kimi dövlətlərin kitabxanalarında qorunur. Dəqiq elmlər istiqamətində qədim Yunan, Hind və Mezopotamiya mətnləri tərcümə edildikcə problemləri həll etməkdə, məsələləri başa düşməkdə çətinlik çəkilirdi. Xəlifə Məmun, Xarəzmin hesablama işləri aparanda onu görür və bir şeyi başa düşmür. Ona hər kəsin başa düşə biləcəyi bir əsər hazırlamağı tapışır və Xarəzmi Hindistana göndərir. Hindistanda bir-birini tanımlayan, hesablamaya,
arifmetikaya dair iki əsər yazır. Onlar Kitab-ül Müxtəsər fil Hesab-ül Cəbr-i Müqabilə və Kitab-ül Hesab-ül Hindi kitablarıdır. İlk kitab Cəbr kitabı adlanır ki, məhz Xarəzmin dahili bu kitabla bağlıdır. Ona qədər Cəbr bilinir, istifadə edilirdi, lakin o Cəbri ilk dəfə müstəqil ilm kimi təqdim edir. Alim Cəbr kitabında yeni hesablama üsulu, tənliklərin həllini, digər kitabında isə Hind rəqəmlərini və onluq say sistemini izah edir. Hər iki kitab 12-ci əsrdə Latın dilinə tərcümə edilir və nüsxələri Avropanın nüfuzlu universitet kitabxanalarında qorunur. Xarəzmi, Cəbri Yunan və Hind riyaziyyatından da daha da sadələşdirir. Onu sistematikləşdirir. Onun Cəbri əsas etibarilə 3 şeydən rəqəmlər, kök və kvadratdan ibarətdir. O, hesaba 0 rəqəmi, x məhsulunu və simvolları daxil edir. 1-ci dərəcəli tənliklərin həllində Cəbrdən, 4-cü dərəcəli tənliklərin həllində isə ilk dəfə olaraq həndəsi fiqurlardan, üçbucaq və kvadratdan istifadə edir. Cəbrin işini daha da asanlaşdırmaq və sistemləşdirmək üçün onluq say sistemi tətbiq edir. Alim əsərində ilk dəfə hesablama apararkən məntiqi ardıcıllar quraraq nəticəyə çatır. Bu metod sonralar əsəri tərcümə edildikdən sonra onun adı ilə alqoritm olaraq adlandırılır və günümüzə dək alqoritm kimi gəlib çatır. Hindistandan səfərdən qayıdan Xarəzmi Bağdadda məmunun huzuruna gedir. Onlar səfər haqqında danışdıqları anda Xarəzmin əlindəki kağızlar yerə düşür. Məmun kağızlardakı forma və simvolları görəndə anlaya bilmir və qəzəblənərək bunların nə olduğunu soruşur. Xarəzmi onların Hind rəqəmləri olduğunu və hesablamada istifadə ediləcəyini bildirir. Məmun biraz baxdıqdan sonra kağızlardakı tam izah olmamış həllər ona qəliz gəlir. Onu asanlaşdırmasını tapşırır. Xarəzmi isə qarşılığında bu elə işi asanlaşdıracaq hörmətli xəlifə deyə cavab verir. Qədim Yunan və onlardan təsirlənən şərq alimləri hesablamada Rum və ya öz dillərindəki müəyyən işarələrdən istifadə edirdilər. Onlardan istifadə isə olduqca çətin idi və problemin həll edilməsi prosesini uzadırdı. Məsələn, Rum rəqəmləri ilə 12-ni 15-ə vursanız işiniz çətin olacaq. Ancaq qəribdə Xarəzmi sayəsində ərəb rəqəmləri kimi tanınan Hind rəqəmləri ilə bu iş olduqca asandır. Şifahi də hesablaya bilərsiniz. Xarəzmi sadəcə 9 rəqəm və 0-la sonsuza dək ədədlərin göstərilə biləcəyini, məhsul və simvollarla problemin həll ediləcəyini qeyd edir. Toplama zaman ədədlərin cəmi hesablana bilirdi, ancaq eyni ədədi bir-birindən çıxda heslik qalırdı. Alim burada sıfırı tətbiq edərək həm hesliyin işarəsini, həm də ədədlərin artıb azalmasını əd edir. Xarəzmi insanların hesablama zamanı ağıllarına həmişə bir rəqəm tutduqlarını müşahidə edirdi. Bu rəqəm isə təxmin etmək çətin idi. O, həmin bilinməzin yerinə şey adlanan məhsul, yəni x-i qoyur. Nəticədə məhsulun tapılması və istifadəsi asanlaşır. Xarəzmi Ptolemeyin coğrafiyası əsasında özünün coğrafiya kitabını, Kitab Surətəl Ərz adlı əsərini yazır. Burada Ptolemeyin coğrafiyasından təsirlənsə də onu qabaqlamağa bacarır. Xəritədə 2402 bölgə üçün coğrafi enlik və uzunluq dairəsi, bir sıra bölgələrin iqlimləri göstərilir. Əsər bir dünya xəritəsi, bir də şəhərlərin coğrafi koordinatları, dağları, dənizləri, çayları, bəzi bölgələrin mərkəz nöqtələri göstərilən iki hissədən ibarətdir. Kitab İslam coğrafiyasında bu istiqamətdə ilk orijinal əsər sayılır və 18-ci əsrə qədər elmi təsiri davam edir. Xəritənin isə orijinal nüsxəsi tapılmasa da, 12-ci əsrdə Latın dilinə tərcümə edilən nüsxəsi yenilənərək 1926-cı ildə nəşr edilir. Xarəzminin Bağdat və Şam rəsədxanalarında, həmçinin dövrünə qədər hazırlanan astronomiya cədvəlləri üzərində apardığı müşahidələrin nəticəsində Əs-Sindühün deyə bilinən astronomiya cədvəlləri, yəni Zizül Xarəzmini hazırlayır. Bu Zizin dövrünə görə əhəmiyyəti ondadır ki, Zizdə yeni metodlar tətbiq olunur. Həm Ptolemey, həm də İran sistemi istifadə edilir. Cədvəllərin orijinala günümüzə də gəlib çatmasa da, 12-ci əsrdə Arded Ofbəs tərəfindən tərcümə edilən nüsxəsi Oxford kitabxanasında qorunur. Bundan başqa onun Üsturlab, Üsturlabdan istifadə haqqında və İbrani təqvim haqqında kitablar da mövcuddur. Orta əsrlərdən ta günümüzə dək İslam coğrafiyasında elmi fəaliyyətlə məşğul olan demək olar ki, hər kəslə bağlı bir neçə qəribləşmiş, xüsusilə milli və dini kimi yazılı mübahisəli mövzular səsləndirilib. Bəzilərini müsəlman deyil dediyi alimlər fiqh, hədis sayəsində çalışmayıb, din xadimi olmayıb, amma əsərlərində Allahın varlığını sübut etməyə çalışıb, kəşf və ixtiraların səbəblərini Allaha bağlayıb, hər şeyin kökündə onu görüblər. Bunları nəzərə alsaq, əsas məsələni qoyub, başqa mövzularla özümüzü əldən salıb, fikir dünyamızı dayazlaşdırdığımızı görürük. Həmçinin orta əsrlərdə hələ 7-10-cu əsrlərdə kimlik, milliyyət fərqi demək olar ki, yox idi. Ən azı, müasir milliyyətçilik qədər kəskin deyildi.
bir alimin Türk, Fars veya Arap olmağı esas değildi. Esas mesele onun inancı, inamı ve imanı idi. Ve bir de en esası ilmi keyfiyyeti. Xarəzminin biografik məlumatlarında şübhəyə varmaq mübahisə etmək olar. Ancaq onun zekası, elmə tövbəsi barədə şübhə etməyə, xəta axtarmağa, yararsız görməyə cəsarətimiz çatmaz. Ən azı indiki halımızla. Axı Xarəzmi elə 9-cu əsrdəki elmi fəaliyyəti ilə 12-13-cü əsrdə Avropalıları mat qoymuşdu. Bax, əsas məsələ budur. Cəbrin atası Xarəzmi hər bir müsəlman uşağın və gəncin örnək götürəcəyi qəhrəmanlardan biri olmalıdır. Qəhrəman obrazımız artıq alimlər olsun ki, yeni Xarəzmlər yetişsin. Alimlərə hörmətlə.